Salam dəyərli izləyicilər, bugün sizlər üçün söz verdiyim kimi məşhur italyan pendiri mascarpone hazırlayacağım. Gəlin başlayaq. Bunun üçün bizə 25-35% arası qaymaq lazım olacaq. Məndə 33%-likdir, Petmol firmasına aid. Qaymaq nə qədər yağlı olsa, mascarpone bir o qədər dadlı olar. Qazana əlavə edirəm, ortaq oda ocağın üzərinə qoyuram və ara sıra qarışdıraraq çox yaxşı qızdırıram. Əgər evdə termometriniz varsa, onda 80-90 dərəcə arası qızdırın. Mən bugün izləyicilərin xahişi ilə termometrsiz hazırlayıram. Artıq qaymağımız çox yaxşı qızıb, demək olar ki, qaynamaq üzrədir. Lakin biz onu qaynamağa qoymuruq, tez üzərinə 2 xörək qaşığı yarım limon soku əlavə edirik. Qarışdırırıq və ocağın altını söndürürük. Qaymağı çürütdüm, baxın içərisində çoxlu xırda düyünlər əmələ gəldi və kütlə nisbətən qatılaşdı. İndi bu vəziyyətdə stolun üzərində kütlə ilıq olana kimi gözlədirəm. Kütlə artıq ilıq oldu və bir az da qatılaşdı, manlı qaşaya oxşuyur. Boş bir qab götürürəm, içərisinə aş düzən qoyuram və onun da içərisinə marli səririm. Marlini çalışın, 4-5 qat edin. Əgər evdə qatıq süzmək üçün xüsusi torbanız varsa, ondan istifadə edin. Kütləni əlavə edirəm. Ağzını yığırıq və bir iplə və yaxud rezində bağlayırıq. Məndə silikon ipdir. Bu şəkildə 24 saatlıq soyuducuya qoyuruq ki, suyu tam axsın və qatılaşsın. 24 saat keçdi, qaymaqdan axan su bu qədər də daha axmır. Suyun çoxunu marli çəkib canına, açıq görək nə alınıb. Çox gözəl qatı alınıb. Mascarpone istifadəyə hazırdır. Siz onunla çox gözəl desertlər, kremlər və ən əsası tiramisu hazırlaya bilərsiniz. Nuş olsun. Sonda onu da qeyd edim ki, 1 litr qaymaqdan düz 580 qram mascarpone alındı. Qaymaq bizdə Azərbaycanda neçəyədir onu bilmirəm, amma mascarpone bahadır. İndi özünüz hesablayın, 1 litr qaymağın qiyməti neçəyədir və 500 qramlıq mascarpone neçəyədir. Əgər sərf edirsə, özünüz evdə hazırlayın. Etmirsə, hazır alın. Mən sadəcə resepti paylaşmaq istədim, çünki bəzi rayonlar var ki, orada mascarpone satılmır. Bir də onu deyim ki, çalışın bildiyiniz, tez-tez istifadə edib bəyəndiyiniz firmaların qaymağı ilə hazırlayın ki, yaxşı alınsın. Sonra alınmasa məni günahlandırmayın, keyfiyyət də çox önəmlidir. İstədiyiniz üçün təşəkkürlər. Yumuşaqlığı və teksturası da eynən mağazada aldığımız mascarpone kimidir. Kremə oxşar.